Salamlar, saygılar, aziz ve değerli Güney Türk Sesi təqibçiləri. Bugün geldim Şotlandada, Glasgow şəhərində Riverside Muzesine ve burada qədim arabalar, motorlar ve əşyalar var. Onları da size istəyim görsədəm ki, belki size de ilginc ola bilər, maraqlı ola bilər. İlk başta elə buradan girişdən görürsünüz, bu qədim bir vəsilələrdən biridir. Qətarı çəkəndir, bu lokomotivdir. İlk lokomotivlərdən birisidir. Buradadır. Görürsünüz də əzəmətli bir şeydir. Burada. Ondan sonra burada at arabasıdır bu. Qədim at arabalarından. Çox tərtəmizdir. Qədim at arabasından biridir burada. Görürsünüz. Nə gözəl. Ondan sonra burada velosipedlər var. Ondan sonra burada da yine at arabaları var. Ya bu ilk vagondu beləncə. Trendi da. İndi biz onun otobus kimi bir şey idi. Şəhərin içində tramvay kimi bir şey. Qədim. İndi İstanbul'da da vardı. Görürsünüz. İstiklal Caddəsində belə bir şey var. Bu da onlardan biridir. Bu da at arabasıdır. Bunlar da ikisi de at arabasıdır. Anla. O tramvayın iki qatlısı oradadır. Görürsünüz. Tramvayın iki qatlısıdır. Oradan görürsünüz. Ondan sonra gəlin bu tərəflərə də. Hamısını bir-bir sizə görsədəcəyəm. Muzəni. Qədim maşındır, cipdir bu. Gördüyünüz. Muzədə. Ondan sonra burada at yəhəri zadı satırlar. Bura dükandır. Atın yəhəri, ondan sonra vəsailləri də bunun nalından zaddan satırlar burada. Qamçıdan ondan sonra. Fərli-fərli atçılıqda, yəni istifadə olunan əşyaları satırlar. Burada da qədim məsələn fotoğrafçılıqdır. Belə fotoğrafçıda şəkil çəkmə. Qədim necə şəkil çəkilmişdir? Oranın mərkəzidir. Burada şəkil çəkirlər, görürsünüz. Gəlirlə sünnəti libasdan qədim model tərzdə şəkil çəkmə. Bu da qədim o şəkillərdir ki, orada görürsünüz. Ondan sonra bunlar da tarixi əşyalardır burada. Qədim qab-qazandan zaddan falandan. İçərini də biraz göstərdim sizə. Burada görürsünüz. Qədim qablardır, nehrələrdir, bilməyəm. Nələrdir. Burada belə görürsünüz. Çaydandan falandan. Qədim əşyalardır. Dürbindir ondan sonra. Bu arabanın da adı görürsünüz. Fragil, chip off. Bundan. Bu arabada cipdir. Alison. Özü də bədənəsi də taxtadandır. Hər yeri taxtadır. Görürsünüz. Bax, buradan görüm. Taxta. Taxtadan düzəlmiş bir arabadır. Gözəl arabadır. Həqiqətən qədimi də olsa gözəl arabadır. Görürsünüz. At arabasının biri de budur. Bu da bir tane at arabadır. Ondan sonra bir tane de yap o güzel at arabalarından buradadır. Görürsünüz. Atları da burada. Atları da düzeldiler. Eyni doğal da elə bir təbiidir. Görürsünüz, nə gözəldir. Gözəl düzəldiblər.
Ondan sonra geliyor bu tarafa. Bunlar iskiyet meskiyet eşyalardı ki yeni nesilde bunları bileydi. Böyle bunları görün. Qədim motorlardı. Görürsünüz, hərəsindən bir dənə qoyublar ora nümunə. Avtobusdur. Qədim avtobusdur. Görürsünüz. Əlbəttə bərqi avtobusdur da. Ondan sonra bu da yap qədim kamyonet kamyondur. Görürsünüz. Lap qədim. Lastiklərinə zadına baxsanız görərsiniz. Qədim kamyondur. Bu da maşınlardan biridir. Qədim maşınlardan da. Ondan sonra geliyor bura. Yangın söndürenin maşındı, yangın söndüren. Görürsünüz. Yangın söndüren ilk maşınlardandı. İlk vesilelerden. Ondan sonra. Bu da qədim maşınlardan birisi deyir ki. Saxlayıblar burada. Ondan sonra bunlardı. Laf ilkel o. Əvvəliyyə maşınlardı. Görürsünüz. Bu tərəfdə də də var. Bunlar. Yuxarıda da fərli-fərli velosipedlər zat qoyublar. Belə buranda yenə də göndərim, göstərim sizə. Görürsünüz yapı ilkəl arabalardandır. Ondan sonra. Bu da yangın söndürənlərin birisidir. Bu da qədim yangın söndürən maşınlardan birisidir. Görürsünüz burada. Ondan sonra... Bu da ya bu karavandır da, karavan ki biliyorsunuz, ev kimi maşınlar. Qədim karavandır, bunu da görürsünüz, mətbəği var ondan sonra, içində ondan sonra, oturma odası var, o tərəfdən də bir yataq odası var. Burada da ki, yenə bir yer var ki, oturub. Oturma yeri deyil. Ondan sonra onlar da görürsünüz üstten düzülüb maşınlar, qədimi maşınlar, qədim maşınlardır ki qoyublar bura. Görürsünüz. Qiymətinə var 1350 pound. Hamısı qədim maşınlardır. Sonra gəlin bura. Qədim motordur. Sonra. Da. Ha,
Hamımız xatırlayırsınız ki, polis maşınıdır bu. Polis avtomobili. Buralarda görürsünüz, qədim motorlardır. Yad uzacaları, 30-40 yaşında olanları hatırlaya bilər bunlar. Bu da Pakistanlıların fikir eləyən maşınıdır. Ya hindilərin, ya Pakistanlıların maşınıdır. Qoy yazım. Baxın bura. Ha, Pakistanlıların maşınıdır. Pakistanlılar təzin eləyib. Qədimki maşınlarından birisi. Belə gözəl düzəldi bilir. Pakistanlıların da, hə, orada Pakistan ərəb əlifbası ilə yazılıb. Ondan sonra hara gedək? Vaqondular bunlar. Görürsünüz. Qədim tren vaqonlarıdırlar bunlar, şeyləridirlər bunlar. Lokomotivdir əlbəttə, bağışda. Yəni o treni çəkən də çəkici. Bir də yuxarıdadır. Ondan sonra görürsünüz. Qədim var. Bu da yangın söndürən maşınlardan birisidir. Çox da qədim deyil. Yəni bir 30 il 40 il bundan qabağın. Bu da yangın söndürəndir. Qadın paltarlarıdır, qədim qadın paltarlarıdır. Şotlanda geyilən qadınların paltarlarıdır. Bu da gördüyünüz itfaiyə paltarıdır. Burada. Ondan sonra bunlardakı qədim silahlardır. Qədim silahlardır. Ondan sonra bunlardakı qədim əşyalarıdır. Görürsünüz. Ondan sonra gidəyim başqa yerləri də sizə göstərdim. Dostlar. Buradakı yeni qatarların şeyidir də bu. Bir əlbəttə bir qisməti, ön qismətidir. Qoyublar bura. Çıxaq üstdən baxaq bir. İçinə görək nə var, nə yox. Gözünüz orada monitoru var, qabağı göstərir belə. Mən hamısını sizə göstərəcəm buraları. Bir-bir. Qədim görürsünüz telefon. Telefonxana da yolların qırağında qoyardılar belə. Telefonları.
Var da size görsettim, motorlardılar, geldim motorlar. Motosiklet. Ondan sonra bu da bir model cipti, üstünde gözün Lipton's T. Lipton çayı təbliğ eləyən. Bunlar da hamısı tramvadır, iki qatlı tramvadır. Qədim doçərxələrdir. Velosped. Velosped. Ona baxın, 1, 2, 3, 4. 4 kişili. Yani 4 nəfəri onu sürə biləyiz. Əcəb bir şeydir. Belə bir şey görməmişdim. Hadi velosped, əşyalarıdır, çırağlarıdır. Qədim velospedlər. Maşını yine görsədim sizə. Qədim cipt. Bu da qədim motorlardan birisidir. Bu da Sidiza satıyla. Nəmayişqahla ilgili. Sərgi. Sərgi da nəmayişqah dedim. Sərgi. Bu da qədim tramvaylardan birisidir. Bərqidir da. Bərqi tramvaydır. Da şeydi bu maşın. Bundan cənazə zat daşıyardılar. Elan da belənsi var ama bundan modernidir. Bunlar, bunu görün markası nedir? Markası Rolls Royce. Rolls Royce markasıdır. Bundan elə bir qabaq cənazə zat daşıymışlar da. O arxasında bir yer var ki orada görürsünüz. Cənazələri ora qoyurlar. Ondan cənazə maşını yemiş. Bu da qədim maşınlardan birisidir. Ki görürsünüz motorun zadını da açıblar orada. Da ki hamımız tanıyır üstə jiyan. Bu da karavandır, qədimki karavanlardan. Qədim də deyəndə çox qədim deyil, ha? Amma ilk karavanlardan birisidir. Görürsünüz, qəşək su qabısı zadı var, oturma yerisi var. Üstəndə çadırı var, orada qalxıyı yuxarı. Bu da qədim maşınlardan birisidir. Ondan sonra gəlirik. Bu da yenə tramvaylardan birisidir. Bərqi tramvaydır. Çox da gözəl qalıb, tərtəmizdir. Bu da Talbotdur da, Talbot. Qabaqçı maşınlardan Talbot. Ondan sonra bu avtobusdur, qədim avtobus, iki qatlı. Baxın. İki qatlı avtobuslardandır, qədim iki avtobus. Tabi maşınlardan biridir ki belə əzilib gətirib qoyublar bura. Qədim maşınlardan da. Bunlar da wheelchair-di. Qədim wheelchair-lərdəndir. Yap o.
təzə çıxan vilçerlərdən. Ondan sonra bu da yine tramvadır, bərqi tramvadır, bir bərqi tramvalardan birisidir. Da qədim o qətardır da, qətar, qətarın lokomotividir, görürsün, nə əzəmətlidir, nə böyükdür. Bunlar yük daşıyan qətarların şeyidir da, lokomotivləridir, yük daşıyıcı. Çox böyükdür, əzəmətli belə. Öz dilimizdə deyərlər, at kimi bir şeydir. Bu da qədim maşınlardan biridir. Hilmənd. Qadim qarşınlardan birisidir. Görürsünüz. Gözəl. Motorlardır bunlar. Kiçikli motorlar. Görürsünüz hamımız. Və bunlar hamısı qədim maşınlardır ki, qoyublar bura. Görürsünüz nə qədər maşınlardır, baxın. Tək qədim maşınlardır. Hamımızın bir-bir ben size diyebilmem. Buradan öyle görseleceğim size. Görürsünüz. Hamısı qədim maşınlardır. Daha gidip o başa çıkıyor. Elbette aşağıdakileri görseleceğim bir-bir. Görürsünüz, hamısı qədim maşınlardır. O qara Rolls Royce-ındır, qara maşın. Görürsünüz, nə? Rolls Royce ilə qədimdən də yaxşı. Maşınlar düzəldiymiş. Da Şotlandın öz arabasıdır. Bunlar da ki qədim əşyalardır da biləncə. Bir dənə də bunu görsədim, bu da ambulansdır. Qədimki ambulanslardan. Bedford markası.
O da bunlar da ambulansın içinde olan əşyalardır ki istifadə edilir de. Oksijenlən falanlan. Bir de ambulansın içidir. Sizə görsədim. Ondan sonra gəlirik hara. Gəlirik qədim kalisiyalardır. Öhsüz uşaqları. Uşaqlar için kalisiya. Çok gözəldir. İndi belə bir şey yoxdur. Da iki dənə də burada var. Ondan sonra gedək üst qata. Görək üst qatda nə var? Bu da lokomotivdir. Qədim lokomotivlərdən görürsüz. Çox böyük, əzəmətli bir şeydir. Yani qatarın çəkicisi də lokomotiv. Qatarı çəkib aparan. Belə. Çox əzəmətli bir şeylərdir. Bir anda. Bu da bir qayıqlardan biridir də. Qədim qayıqdır. Ondan sonra velosipedlərdir bunlarda. Baxın görün nə velosipeddir. İki kişili velosipeddir baxın. Bir nəfər arxada oturur, bir nəfər də qabağda. Bunlar da qayıqdır. Suda qalıb belənci sürüyüblər. İndi çıxardı. Bunlar gətirib qoyublar mövziyə. Ondan sonra gedək hara gedək. Üst qata görək nə var. Sərcinin üst qatında. Bir səfər də elə bu yuxarıdan sizə göstərəcəyəm bunları. Sərcinə. Yuxarıdan sizə göstərəm, görərsiniz. Bayaq göstərdi kimdilər. Amma gəlmişəm ikinci qatdan. Gəl sizə göstərirəm bura. Göstərdiyim bütün əşyalardır, arabalardır, velosipedlərdir, motosikletlərdir. Bu tərəfdə sizə göstərdim də. Görürsünüz hamısı. Qədim deyim maşınlar, vəsilələrdirlər. Araç gərəkçilərdirlər. Burada görürsünüz. Ondan sonra bura dənizçilik bölümüdür. Burası da dənizçilik bölümüdür. Əlbəttə bunlar maketlərdir ki, düzəldiblər. Hamısı maket. Bunlar hamısı maket. Bu havalimanında kontrol şeydim, qismətidir ki,
Onu koyabilirler bura. Eşyalarınızı buradan koyuyorsunuz. Orada kontrol edin. Bunlar da tutuklanan eşyalardı mesela. Burada muzenin içinde restoranda koyu düzeldiler. O tarafta da büyük bir cami var. Orada da Glasgow şehrinin River Clyde çayı deyin. İndici de bu oranlarda göstereceğim caminiz adı. Size. Burada bela gəmiçilik bölümü, dənizçilik və gəmiçilik bölümü. Sizə buradan bir Glasgow şəhərinin bir qismətini buradan görsədim, bu gözəl mənzərədə siz də bir faydalanasınız. Bəs Glasgow şəhərinin River Clyde çayıdır. Başka yerden de aşağını görsedim size. Bunlar da bizim eşyalarıdır. Koyabilirler bura. Muziye. Bu da bayağı size görsettiğim yerlerden üst kattan görsedirim size. Da lokomotiv biridir, qatarın çəkicisidir, bu qədim. Görürsünüz. Ondan sonra. Burada da uşaqlara yoldan keçməni öyrədirlər burada. Mərkəzdir. Uşaqlara yoldan keçməni öyrədirlər. Ondan sonra. Burada nə mənədir? Bu da bir dənə qədim motordur. Qədim kəmə qayışdır da biz qayış deyirik. Çantalı qayış. Ondan sonra burada marketdir də şeydir. Qəfədir. Açıblar burada insanlar oturur burada. Çaydan zaddan içirlər. Turistlər bura gələnlər. Ondan sonra gedən o tərəfdən yaxşı yuxarıdan sizə görsədim bir tərəfdə. Yox, bir dəfə də yuxarıdan görəsiz ki. Yaxşı ola. Görsünüz. Bax, yəni sizə göstərdiyim tamam əşyalardır. Qədimi maşınlar, avtobuslar, tramvaylar, motosikletlər. İndi birazdan gedəcəyik, orada bir dənə də gəmi var ki, qədim, onu da için göstərəcəyəm sizə. Bayaq göstərdiyim yerləri bir tərəfdə yuxarıdan göstərirəm sizə. Görəsiz. Qədim lokomotivlərdir, görəsiz.
Və gedəcük indi hara? Gedəcük. Böyük bir dənə gəmi var, onun içini görsədəcəm. Qədim gəmilərdəndir. Elə bir ölkələr arası çalışan. Tabii çöl eşeğiydi, bilmiyorum. Qurudublar, salıblar bura. Düzeltmedi, qurutmuşdu, bilmiyorum, belə bir şey. Gedəcək indi. Böyük gəmiləri görsədəcəm, o qədim gəmiləri ki. Ölkələr arası. Görsətdiyim əşyalardır, maşınlardır. Görürsüz. Gedirəm gəmilər tərəfinə. Bu da qədim qayıqlardan birisidir. Hiç görsətməmişdim sizə. Bu evlər bura. Bu da qədim maşınlardan birisidir. Bunu da görsətməmişdim. Qabağında bir təyəri var. Arxada iki təyər. Üç təkərlidir. Bunlar da velosipeddir. Qədim velosipedlərdir. Qədim də deyəndə 5-10 ilmandan qabağa. Və indi gedirük. Burası da River Club'da, həmin mucizədir ki, mən gəlmişəm bura. Bu da şəklidir. Gedirəm gəmiyə, gəminin için görsədəcəyim sizə. Əgər açıq olsa da, açıq olmasa, heç. Əgər icazə versələr, gedəcək içəri, icazə verməsələr. Fikir eləyən bağlıdır bura. Hə, burada təmir eləyirlər buranı. Qismət olar, gələn sizə görsədərəm. Burasıdır, Riverside mucizəsidir. Binasıdır. Bu da bu gəmini görsədəcəyəm. Görsədəcəkdim. İndi təmirzad eləyirlər. Təmirat apar eləyirlər. Təmizlik eləyirlər. İçində məsələn qədim necə yat yemişlər. Mutfağı ondan sonra içində böyük bir gəmidir. Əlbəttə indiki gəmilər kimi yox amma qədim özünə görə bir böyük gəmi yemişlər. Qismət olmadı bunu görsədək. Başqa zamanda buradan da video çəkərəm, görsədərəm. Burası da üstdən görsətdiyim Glasgow şəhərinin River Clyde çayıdır. Ki görürsüz. Dostlar bəyənin videonu, like eləyin, dostlarınıza da göndərin, kanalımıza da dəstək olun, sağ olun, var olun. Mən də beləncə videolardan çəkib sizlər üçün paylaşacağım. Sağ olun, var olun, xoş olasınız, yaşayasınız, yaşasın Azərbaycan, yaşasın Türk dünyası.